Salam değerli dinleyicilerim. Kurikulum bələdçisi kitabından növbəti mövzumuz qiymətləndirmə standartlarının xüsusiyyətləridir. Suallarımız bunlardır. Qiymətləndirmə standartları nədir? Qiymətləndirmə standartlarının səviyyələri nəyə əks etdirir? Və qiymətləndirmə standartlarından nə zaman istifadə edilir? Mövzuya keçməzdən öncə onu xatırlatmaq istəyirəm ki, sizə bundan öncəki mövzularımızı səsləndirərkən qeyd etmişdik ki, təhsil standartları özü iki yerə bölündü, məzmun standartı və qiymətləndirmə standartına. Nəyə görə iki yerə bölündü? Təhsil standartındakı təhsilin məzmunu anlayışı baxımından, təhsilin məzmununun məzmununa verilən tələblərdən irəli gələrək, məzmun varsa, təhsildə məzmun varsa, həmin məzmuna uyğun da standart olmalıdır təbii olaraq. Bu standartlar da iki cür oldu. Məzmuna qoyulmuş standart, bir də məzmunun qiymətləndirilməsinə qoyulmuş standart. Yəni, məzmuna qoyulmuş standart oldu məzmun standartı, məzmunun qiymətləndirilməsinə qoyulmuş standart isə qiymətləndirmə standartı olur. Qiymətləndirmə standartı təhsil alanların nailiyyət səviyyəsinə qoyulan tələbdir. Belə deyək, təhsilin məzmununda qoyulmuş məzmun standartına şagirdlərin, yəni təhsil alanların nə dərəcədə nail olduğunu ölçmək üçün qiymətləndirmə standartları hazırlanır. Qiymətləndirmə standartları məzmun standartlarının hansı səviyyədə reallaşacağını yoxlamaqla baş vermiş dəyişikliklərin dərəcəsini müəyyən edir. Qiymətləndirmə standartları təhsilin hər hansı bir pilləsində müəyyən olmuş səviyyələr üzrə şagirdin yələnməli olduğu bilik və bacarıqların kəmiyyət və keyfiyyət göstəricisidir. Qiymətləndirmə standartlarının mövzusunun sualının qarşınıza çıxa biləcək sualın açar sözləri, cavabları bunlar olacaq. Şagird nailiyyətlərinin səviyyəsini qiymətləndirir. Daha sonra məzmun standartlarının hansı səviyyədə reallaşdığını müəyyən edir və baş verən dəyişiklikləri müəyyən edir. Daha sonra bilik və bacarıqların kəmiyyət və keyfiyyət göstəricisidir qiymətləndirmə standartları. Əsas açar sözləri bunlardır. Qiymətləndirmə standartları ümumi təhsil pilləsinin dövlət proqramları və standartları sənədində əks olunmuş nailiyyətlərə, yəni nəticələrə, həmçinin fən kurikulumlarında həmin təlim nəticələrinə uyğun müəyyən edilmiş məzmun standartları əsasında hazırlanır. Bayaq da qeyd etdim bunu mən. Eyni cümlədir. Yəni, bir daha deyirəm. Deməli, kurikulum sənədində əks olunmuş nailiyyətlərə və fən kurikulumunda ki təlim nəticələrinə, yəni nailiyyətlərə uyğun olaraq məzmun standartları əsasında hazırlanır həmin bu qiymətləndirmə standartları. Qiymətləndirmə standartları təhsilin keyfiyyətini qiymətləndirmək üçün əsas meyarları təyin edir. Şagird nailiyyətlərinin və təhsil imkanlarının qarşılıqlı dəyərləndirilməsi üçün istifadə olunan vasitələrin keyfiyyətini təsvir edir və qiymət vermə prosesinin qanuniliyinə zəmanət verir. Daha sonra qiymətləndirmə standartları 4 səviyyə üzrə qiymətləndirmə sxemləri şəklində hazırlanır. Onu da nəzərinizə çatdırım ki, qiymətləndirmə sxemləri dedikdə bizim 2 cür qiymətləndirmə sxemimiz var. Deməli, qiymətləndirmə sxemi, qiymətləndirmə şkalası eyni anlayışdır və 2 cür qiymətləndirmə şkalamız, yəni sxemimiz var. Dedik ki, biri holistik qiymətləndirmədir, biri də analitik qiymətləndirmədir. Holistik qiymətləndirmə sürətli qiymətləndirmədir, bir aspektdən qiymətləndirmədir, qısa müddət ərzində qiymətləndirmədir. Analitik qiymətləndirmə isə bir neçə aspektdən, yəni mövzu bir neçə aspektdən müəyyən müxtəlif meyarlar üzrə qiymətləndirilir və uzun müddətli qiymətləndirmə hesab olunur. Və bu 4 səviyyələrdən ən aşağı səviyyə 1-ci səviyyədir. Yəni, əgər uşaq mövzunu çox az qismən mənimsəyibsə, 1-ci səviyyəyə, 1-ci səviyyədə olmuş olacaq. 2-ci səviyyə artıq, belə deyək, zəif səviyyədir. Ən aşağı 1-cidir, 2-ci zəifdir. 3-cü yaxşıdır. 4-cü isə ən yaxşı səviyyədir, belə deyək. Deməli, 1-ci səviyyə ən aşağıdır, 4-cü isə ən yüksək səviyyədir. Bunlardan 1-ci və 2-ci səviyyələri əksər şagirdlər üçün nəzərdə tutulub, 3-cü səviyyə və xüsusilə də 4-cü səviyyə daha istedadlı şagirdlər üçün nəzərdə tutulur. Aşağıda verilmiş çərçivəyə diqqət yetirək. Burada məzmun standartımız bizim verilib, əsas standart və alt standart və ona uyğun qiymətləndirmə standartları müəyyən olunub. Deməli,
Əsas standartımız belədir. Qarşılaşdığı yeni sözlərin mənasını başa düşdüyünü nümayiş etdirir. İndi qarşılaşdığı yeni sözlərin mənasını başa düşdüyünü nümayiş etdirir. Alt standartda bu fikri daha da açırıq. Rast gəldiyi yeni hadisə və əşyaları və onların xarakterik əlamətlərini adlandırır. Deməli, bir neçə cəhətdən bilməlidir uşaq. Deməli, qarşılaşdığı rast gəldiyi yeni əşyanı və hadisəni, eyni zamanda onların xarakterik əlamətlərini, bütün bu xüsusiyyətlərin hamısını birlikdə icra edə bilərsə, deməli, ən yüksək səviyyədə mənimsəmişdir demək uşaq mövzunu. Yox, əgər bir baxımdan, sadə bir mövzu baxımından, məsələn, burada verilib qiymətləndirmə standartında 4-cü səviyyədə rast gəldiyi yeni hadisələrin xarakterik əlamətlərini bilir. Həm yeni hadisələri bilir, həm də onların xarakterik xüsusiyyətlərini bilir. Yəni, alt standartın demək olar ki, bütün şərtlərini ödəyə bilir. Sizə demək, bu ən yüksək səviyyədə mənimsəmiş olacaq şagird. Və üçüncü səviyyədə necə olur? Rast gəldiyi yeni əşyaların xarakterik xüsusiyyətlərini bilir. Yalnız, məsələn, yeni əşyaların xarakterik xüsusiyyətini bilirsə, bu yaxşıdır. Amma həm yeni hadisələrin, həm yeni əşyaların hamısını birlikdə bilirsə, deməli, burada alt standartımız tam ödənmiş olduğu üçün ən yüksək səviyyədə hesab olunacaq. İkinci səviyyəyə baxaq, rast gəldiyi yeni hadisələri sadəcə adlandıra bilir. Ən aşağı səviyyədə isə, birinci səviyyədə yəni, rast gəldiyi yeni əşyaları adlandırır. Əşyaları adlandırmaq, yəni ən primitiv bir hadisədir. Gördüyü əşyaları adlandırır, bu stoldu, bu stoldu və s. Hadisələri adlandırmaq, hadisələri ad qoymaq artıq bir balaca ondan yüksək üst səviyyədə hesab olunduğu üçün onu ikinci səviyyədə götürürlər. Sadəcə adlandıra bilir, onların xarakterik əlamətlərini sadalaya bilmir. Qiymətləndirmə standartlarından kiçik və böyük summativ qiymətləndirmə vasitələrinin hazırlanması zamanı istifadə olunur. Deməli, qiymətləndirmə standartlarından nə zaman istifadə olunur? Kiçik və böyük summativ qiymətləndirmə vasitələrinin hazırlanması zamanı. Ancaq, demək, alt standartdan nə zaman istifadə olunur? Formativ qiymətləndirmənin istifadəsi zamanı. Artıq yeni qaydaya görə həm də summativ qiymətləndirmənin istifadəsi zamanında, deməli, hazırlanması zamanında istifadə olunur. Daha sonra gəlir qiymətləndirmə vasitələri hazırlanarkən aşağıdakilər nəzərə alınır. Deməli, məsələn, suallar tərtib olunarkən 100%, maksimum 100% götürülür. Onlardan 20% asan səviyyəli, 20% asan səviyyəli suallar olur. 30% orta səviyyəli olur. 30% çətin səviyyəli olur, 20% isə ən çətin səviyyəli suallar olur. Deməli, suallar tərtib edərkən birinci səviyyə üzrə 2, ikinci səviyyə üzrə 3, üçüncü səviyyə üzrə 4, dördüncü səviyyə üzrə isə 2 sual hazırlanır. Bir daha deyirəm, deməli, birinci səviyyə üzrə, yəni 20%-lik sual üzrə 2 sual hazırlanır. 30%-lik sual üzrə, yəni orta səviyyəli testlər 3 ədəd olur. Burada da 10 nisbəti götürülüb. Sonra yenə 3-cü səviyyədə 30 səviyyəli testlər, yəni çətin səviyyəli testlərin sayı da 33 olur. Ən çətin sual səviyyələrində sayı 2 olur. Deməli, ən asan suallar 2 olur, bir də ən çətin 2 olur. Orta və çətin sualların sayısı 3 olur. Belə. Gəlin indi verilmiş test tapşırıqlarına baxaq. Birinci sualımızda deyilir. Qiymətləndirmə standartları hansı sənədə uyğun hazırlanır? A variantına bildirilir, milli kurikuluma əsas əks olunmuş nəticələrə uyğun olaraq, milli kurikulumda əks olunmuş nəticələrə uyğun olaraq, ikinci təhsil haqqında qanun əsasən, üçüncü fənlər üzrə təhsil proqramlarına, kurikulumlarına əsasən, dördüncü Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasına əsasən, beşinci ümumi təhsil pilləsinin dövlət standartları və proqramlarına əsasən. Doğru cavabımız Y variantında olacaq. İkinci sual. Qiymətləndirmə standartlarına aid xüsusiyyətlərdən biri yanlışdır. A variantında deyilir. Təhsil keyfiyyətini qiymətləndirmək üçün əsas meyarları təyin edir. Düzdür. İkinci, B variantı. Şagird nailiyyətlərinin və təhsil imkanlarının qarşılıqlı dəyərləndirilməsi üçün istifadə olunan qiymətləndirmə üsulu və vasitələrinin keyfiyyətini təsvir edir. Bu da doğrudur. C. Qiymət vermə prosesinin qanuniliyinə zəmanət verir. Doğrudur. D variantı. Təhsilin keyfiyyətini qiymətləndirmək üçün əsas meyarları təyin edir.
A ile B de eyni cümlədir. Y variantında qiymətləndirmə standartlarının 4 çətinlik səviyyəsində hazırlanması əsas tələbdir. Bu yanlış variantdır. 4 çətin səviyyədə deyil, asan, orta, çətin və ən çətin səviyyələr üzrə hazırlanır suallar. Üçüncü sual, qiymətləndirmə standartlarından nə vaxt istifadə olunur? Qiymətləndirmə standartlarının biz dedik ki, B variantında da doğru cavabımız kiçik və böyük summativ qiymətləndirmə vasitələrinin hazırlanması zamanı istifadə olunur. Dördüncü sual, qiymətləndirmə standartı nədir? Doğru cevabımız A variantında deyir, təhsil alınan bilik və bacarıqlarından verilən dövlət tələbidir. Bu, məzmun standartıdır. B, nəticələrin səviyyələr üzrə bölünməsidir. Belə bir cavabımız yoxdur. Doğru cavabımız C variantındadır. Təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir.